Robin, mən artıq Bakıdayım. Aşık öz evimizdə yata bildim. Ha, Bakıdan Manchester salamlar. Salam Şükür. Yaxşı görünürsən. Ha, sağ ol. Aa, sənə söz vermişdim axı, səni bizim ailəmizin həşəratları ilə tanış eləyəcəm. Həşərat? What is it həşərat? Aa, sən mənə bunu öyrətməmişsən. Yəni ki, ailəmiz var indən də. Ailəmiz məndən başqa 5 nəfərdən ibarətdir. Aba, baba, bu evimizin ən kiçik üzvü bazıma deyilədir. Ümid edirəm ki, evimizin son 5-idir. Adelyan. Nice to meet you, Seva xanım. Hi, Robin. Adelya, bax gör nə dadlıdır. Nyam, nyam, nyam. Bu da mənim mama. Görsən, necə qəşəndir. Bizdə adətdir, birinci mamalar yeməyini dadır, sonra da qalığını yiyir. Ha, bu da mənim qardaşım Nihar. O dünənki tapşırığı bu gün eləyir. Aa, nə dünənki? Nə boş-boş şeylər danışsan? O, sıra günkü. Sağ ol, Robin, dur. Çoxdan da görüşmürük. Atam istəyirdi ki, bu da futbolçu olsun. Mənim kimi Manchester Akademiyasına gedə bilsin. Amma belə gedişatla ancaq professor çıxa bilər bundan. Ha, papa demişkən, bu da mənim papam. Yeni iş gününü belə hazırlaşır. Desən, işinin adı idman diktorudur. Nə diktor, nə də ki diktator. Komentator, yəni idman şərtçisi. Okey, papa. Şükür, sən heç qısa unutmamışsan. Nə danışırsan, sən heç unutmaq olar. Əziz dost, bu da mənim bacım Mələk. Angel yəni. Very important person. Hi, Angel. Mələk. Qısası bu qədər. Mənim adımdan kişilərə təsəlam deyərsən, ha. Goodbye. 5 plus bizim ailədir, 5 plus sənilədir. Əyləncəli, həyəncanlı, hər anı bir macəradır. 5 plus geniş ailədir, hər biri bir aləmdir. Bəzən dəcər, bəzən külsən, hər zaman sevimlilərdir. Ata! Sən ki, futbolu belə sevirsən, niyə futbolçu olmadın, idman komentator oldun? Eh, oğlum, çünki bizim vaxtımızda Bakıda nə Baksel Arena kimi stadionlar, nə də ki, Manchester'ın futbol akademiyası var idi. Ona görə də siz bizdən daha şanslısınız. Düzdür, papa. Millət, diqqət, yaşın. Bu günlər Adelya doğulandan ilk gündür ki, mən işə çıxıram, ona görə axşam hamınız oturursunuz evdə, papaya kömək edirsiniz ki, Adelyaya baxsın. Mama, mənim üçün də axşam məşqimdir axı. Məşqi buraxmaq olmaz. Məşqə, yoxsa yenə gerisən rəqsənə ilə görüşmə. Düzün dinəndə, gerisən Baksel Arena'nın yanına rəqsənə ilə görüşəsən. Getmə məşqə, düşərsən eşqə. Bugünkü axşam bütün planlarımı təxirə salasan. Bağışda da, day. Papa! İsmail! Papa ofsaytdadır, yəni oyundan kənar vəziyyətdə. Mama, səndən bir soruşsam inciməsən. Buyur. Dördünü tutacaq sizin nəyinizə lazım deyə. Niyə də yox? Üç uşaq saxlamaq çox asan idi. Ona görə də biz çətinliyi seçdik, dözümlü xalqıq axı. Şükür, elə bilmə ki, məşqi qoyub görüşə getmək yaxşı fikirdir. Bir də ki, mənim xəbərim olmalıdır, sənin görüşdüyün qız kimlərdəndir, kimin qızıdır? Mən bu evin baş məşqçiyəm. Meydanda nə baş verdiyini bilməliyəm. Doğrudan, papa. Onda yeri gəlmişkən, mən hansı məktəbdə oxuyuram? 20 növrəli məktəbdə. O məktəbi çoxdan söküblər, hə? Onda sizi bu məktəbi mən aparam. Mələyə də nənəsi gələr. Mələyə qızım, biraz gəl dolu. Qabaqlıma atıracam, ha. Gəl dolu qızım, gəl dolu. Məktəb inşaatçılardadır. Bakı xanovda. Raul. Kristianettin. Özüm üsküdü. Mir Maradona. Mir Maradona. Sen. Seyit neslindendi, özde ağır Seyit'ten. Yüzünü koyarak. Ronaldo Zade. Burada. Şükür. Hakan Şükür, burada. Gözüm su içmir bu uşaqdan. Bu nə xarici futbol saatlərdən qoyurlar bizim uşaqlara? Hani bunların milli qeyrəti? Hani? Hınar izlərdə bunlar? Həyim ki, Allah qayıbdır. Evet.
Buna bak. Rizvanaldo. Kimdi Rizvanaldo? Ötü aşağı girme. Rizvanaldo. Rizvanaldo. Hele bir gün dinle kalkalım. Aşağı. Rizvanaldo. Bana bak ne güzel, geçen. Mehmet Ağa Talıbol. Kimdi o? Yusuf bana ayrı. Kimdi o? Bu. Buna da. Meli bu yeni transferdi. Biz dedim ki fikirleştik ki bu il ahi kofe dabidadi kofe rengi. Ha onu gördüm fikirleştim kofe smalakum elese yani. Hayır. Demeli be uşağlar. Başlayalım ben. Böyle. Kanka şeydi. Demeli başlayalım aşkımıza. Eyvallah meşgeliyiz. Çalışırız, vuruşuruz, stadyonu dağıtıp sökürük. Stadyonun altını üstüne çeviririk. Sökürük, sındırırız stadyonu. Neyi var? Sus, sındırırım. Başa sal. Yok, bu, no sındırmak, no sındırmak məcazi mənada, məcazi. Bu, hələm Azərbaycan dilini yaxşı başa düşmür. Mənim üçün mənim zəhərim var. Sən zad elə. Bəli. Ara sıra yadıma salcayla bununla ehtiyatda olun. Sonra deyərəm ki... Yok, ayıb da. Demə. Məşə uşaqlar, belə. Gedirik məşqə. Stadion. Hadi, getdi uşaqlar, tez. Gedirik. Ha, yani gedirik o mənada ki gedirik. Yani gedmeyin. Mələk qızım, bax, Azərbaycana səmadan baxır. Gör, nə gözəl yerlərimiz var, bax. Baba, sən bir dəqiqə dayan. Mələk, sən bir dənə bu mahnıya qulaq. Gör, xoşuma gəlir. Xoşuma gəlir? Yox, xoşuma gəlir. Mən gəlib öz musiqilərimə qulaq asacağam. Hə, nə olsun ki? Mən bir sənin musiqilərin xoşuma gəlmir. İçito. Hə? Mən gedirəm. Al bu cədvəli. Burada hər şeyi yazmışam. Nyam-nyam vaxtı, bezi dəyişmə vaxtı, kinder vaxtı, yatmaq vaxtı. Niyə narahat olsun əzizim? Hər şey nəzarət altındadır. Atada hər şey alınacaq. Nəsə inanmağım gəlmir. Çətin sən məni yardasan. Amma görsən ağlamağa başladı. Bax, oradakı oyuncaqlarını verirsən. Onsa hər yer oyuncaqdır. Görsən ki, yenə də ağlayır. Zəng vur mənə, tut qulağına telefonu. Səhərə qədər nağıl danışa bilərəm. Bax, Selin gün boyu sıfır tarifinə qoşulmuşam. Hər şey pulsuzdur. Əzizim, sən deyəsən unudursan ki, mən... Dörd atanın uşağıyam. Dörd uşaq atasıyam. Özü də zəhmət keş. Yox. Qayğı keş ata. Doğrudan, papa? Onda de görün, mənim ad günümün vaxtı. 12 yıldır, hə? 23 noyabrda. Anlaşıldı. Oğlum... Mənə bağışda, mən sənin ad gününü qarışdırdım. Amma bu o demək deyil ki, mən səni çox istəmirəm. Əşi, papa, unut geçsini. Mən sənə onu öyrəşmişəm. Hə. Amma sən mənə bir dənə kinder versən, hər şey əyalı olar. Kinder? Buyur oğlum, mən sənə xoşbəxtlik arzulayıram. Kinder bütün uşaqları çox sevir. Çox sağ ol, papa. Sən bilirsən ki, mən kinderi sevirəm. İndi barışdı? Əlbəttə. Hə. Amma bir dənə şey mənə kömək eləsən, 100% barışacaq. Buyur oğlum. Mənə bir dənə ev tapşırığı veriblər, eləyə bilmirəm. Adam öz dilini burnuna çatdıra bilərmi? Adam öz dilini burnuna... Aa, bir dəqiqə, məncə mümkündür, gözlə. Oğlum, bu sual məntiqi riyaziyyatdan idi. Yox, baba. Neysə, unut geçsin. Heç kəs açmasın, özüm. Is all that you've given me. Did you never worry that I come to depend on you? Məşqin atasıyam. Rəqsanə, çox şadam. Papa, bilirsən, biz Rəqsanə ilə məşq, yəni dərs hazırlaşacaq. İstəsən, get. Nə danışırsan? Doğrudan. Kes qızım içəri.
Şükür, sənə bir dəqiqə olar, şükür. Oğlum, axı, mən bilən anan sənə icazə vermədi görüşməyə. Mənim mamam Baxsel Arena'da icazə vermədi görüşməyə, amma bizim evdəyik. Ha, yəni demək istəyirsən ki, anana hər şey demirsən də, hə? Demişəm. Yəqin ki. Papa, bilirsən, gün ərzində o qədər sözləri danışmaq olur. Şu anısa sözlər yaddan çıxa bilər də. Aydın da. Bu nədir İsmail dayı? Bu köyünə futbol kanı yazmışsınız burdan. Xanım Rəqsanə, bu görkəmli futbolçumuz Qurban Qurbanovun futbolkasıdır. Özü də şəxsən mənə hədiyə eləyib. Bax, şəxsi imzası ilə. Mən özüm də idman şərtçisiyəm. Səsimi eşitməmsən? Top futbolçularımızdadır. Mükəmməl bir zərbə və qol oldu. Eşitdin sən? Yalnız şükür yamsılayanda. Braziliya yoxsa Türkiyə, Türkiyə yoxsa Braziliya. Amma sizə deyim ki, heç oxşamırdı. Aydındır. O istedad mənim ortancılı oğlumdadır. Nihatda. Papa, belə geçim, sənə qırmızı kart göstərəcəm. Yaxşı, aydındır. Mən deyəsən, abu havanı körlədim. Baş-başa qalın. Nihat, time out, meydansan boşal. Şükür, futbolda elə termini yoxdur. Okey, onda sadəcə çıx bayrağa. Bilsən şükür, getməyini gedirəm. Amma sən mənə səhər dedin ki, bizə gözəl bir qız gələcək. O harada qaldı, bilmirsin sən. Nihat. Yaxşı, kimdir milli bir yarsız. Deyirsən, mən kitabı məktəbdə qoymuşam, ya? Eybi yox, mənimkindən oxuyarsan. Belə yaxşıdır. Bu kəmərli başlı biliyə olan cazibə qüvvəsidir. Belə də demək olar, mən bir qələm götürüm də. Mən qələmini də itirmişəm. Elə mən də. Ayda, bu dəli qızı mahnılar sizə gəlib çıxır. Qonşunuz da. Necə deyim, o bizim qonşu deyil. Onların bacım mələkdir. Ay, sağışla. Səhv elədim. Eybi o, papa cildi onsa səhv edin. Bizi də gözlə də. Mələk, biraz sakit olar, sən ağıllı qızsan. Təbii ki, ağlayam. Ancaq yox, müziqin bir səsinə qulaqma olar, o da bəq səsinə. Mən yenə hansısa səsə çıxacam, bir də bu kuklanı görməyəcəksən. Qorxma Stella, mən sənə xilas əliyəcəm. Yaxşı şükür, dəyə qulaqmadan. Aysın. Hə, harada qalmışdıq? Desən, bayaq daha yaxın oturmuşdum. Kəmək lazımdır. Sən nə istəyirsən? Mən yemək istəyirəm. Mən səhərdən yemək istəyirəm. Biriniz mənə yemək vermirsiniz. Nə olar, ortancılı olanda? Mən də elə bil ki, bu ailənin üzvüyəm də. Yoxsa düz demirəm? Cəbra. Hə? Get mətbəğə, yarımçı buturbrot qalıb. Onu ye. Bəlkə mən buturbrot istəmirəm. Ged, ye də. Hara gedirsən? Gəzməyə. Şükür. İki dəqiqədə Adeləyə baxa bilərsən. Mamaya isə deməyir. Yaxşı da, papa. Simulasiya eləmə. Nə simulasiya? Hörümçək adam sizi salamlayır. Sağ ol, baba. Sən nə yaxşı gəlmişsən bizə. Bugün Hörümçək adam filminin növbəti hissəsinin premierasıdır. Məndə iki bilet var. İstədim, böyük nəvəmi aparım, sonra fikirləşdim ki, kişiyi indiyəcək. İstəyirəm, kişiyi aparım, sonra fikirləşirəm ki, böyük indiyəcək. Ona görə fikirləşdim və tapdım. Ortancı nəvəm yeri aparım. Sən nə uzanmışsın bizə? Heç elə belə oturmuşam özüm üçün. İstirahat edirəm. Ooo, bu gözəl xanımla tanış olmaq olar mı? Tanış ol, baba. Bu mənim sinif yoldaşım Rəqsanə. Ooo, Rəqsanıçka. Haydir, mən sizi salarlayır. Bəs hanı Nihat, hə? Götürməyin, anamızdır. Adilə yeməyindən iki dəqiqə geçib, ona görə zəng edir. Narahat olma, papa. 100% qonşu Safra xaladır. Alo? Salam əleyküm.
Qonşunuz Səfura xaladır. Hə, Səfura xala, sizin pişik bizə gəlməyib, ha? Adə, nə pişik? Pişik nədir? Gəl o qardaşıma yiyə durgunan. Soyuducuda nə varsa, hamısını qoyub stolun üstünə yiyir. Belə də bir əbırçılıq olar. Adə, Nihat, bəsdi yedin. Yaxşı, Səfura xala, indi gəlirik. Tez eləyin, gəlin, gözləyirəm. Baba, yaxşı xəbərlər var. Nihat tapıldı. Yes! Haradadır mənim nəvəm? Qonşuda, gedin onu götürək. Getdik! Hansı qapıdır? Deyib bu qapıdır, baba. Baba, bu. Sən gedin, mən gəlirəm. Pullarımı da evdə saxlamıram. Televizorumu da qoymaram aparasın. Qoymaram. Qalxın hesab qala, bu mənim babamdır. Vay dermin sizi salamlayır. Xalım, hörümçək adam insanların evlərini qarət eləmir. O dünyanı xilas edir. Əgər nə vaxtsa sizi xilas eləmək lazım gəlsə, mənlə əlaqə saxlayın. Buyurun, mənim vizit kartım. Ev, mobil telefonlarımın nömrələri. Facebook, Twitter, WhatsApp, Messenger. Hələ üstəlik, adına klasikdə də oturum. Xanım, yadınıza gəlmir hansı məktəbi bitirmişdiniz, hə? O, baba, sən də buradasan. Sizin bu uşaq, bilirsiniz, od yalı odur. Od yalı. Mətbəxə girsəm, nə görsəm yaxşıdır, hə? Soyuducuda nə varsa, hamısını düzüb stol üstünü yiyir. Bu, mozzarella. Makaronlarını onun əlinin içindən qopartmışam. Qoymun, da içəri girsən, xala. Kim idi ona icazə verən, hə? Özü, icazəsiz kimi verən. İcazəsiz kimi? Demək istəməsən. Bəlkə də demək istəyirəm. Səfura xala. Hə. Sabah menyuda nə var? Bugün hər subun duzu az idi, belə adam ağzını büzür. Sənin üçün pişik yeməli. Yox, dadsız yemişəm. Xanım, mən sizə söz verirəm ki, bu uşaq bir daha sizi narahat eləməz. Xanım, olar mı bir neçə incə məsələ barədə sizinlə söhbət edək? Olar mı? Sizin bu kostyumunuz o kadar cazibədardır ki... Yox deyə bilmirəm, buyurun içəriyə. Yox, siz buyurun. Yox, siz buyurun. Siz buyurun. Yaxşı. Siz buyurun. Gəl. Qaçın evə. Mən bu saat gəlirəm. Arş! Tez ol, qız məni gözləyir. Sən get. Sən get. Nə ol? Nə olub? Nə yaxşı ki, kimsə mənlə maraqlandı. Nihat, sən mənim kiçik qardaşımsan. Səndə maraqın nə ola bilər axı? Zabit eləm. Doğrudan nə olub? Adelka doğulandan sonra heç kim mənlə maraqlanmır. Hələ bir ki, görünməz adam oldum. Ortancıl uşaq sindromu. Hələ bir ki, fərsiz oldum. Başa düşə bilmirəm. Heç ortancıl uşaqlar fərsiz olmur. Bəs sən nə elədir fərsiz? Sən gedin ki, mən fərsizəm. Özü məni mamamla babam çox istəyirdi. Sən anana oldun, mən yaddan çıxdım. Mələk anadan oldu, sən yaddan çıxdın. Adeliya anadan oldu, biz hamımız yaddan çıxdıq. Mən ki, ağlamıram. Düz demirəm? Bəlkə də düz deyirsən. Sinifimizin, hətta məktəbimizin ən gözəl qızı bizdədir. Amma mən səninləyəm. Gəl bu kəndiri. Şəkrimi pozma. Çox sağ ol. Dur, gedə qardaş. Taxta baş. Axırda qalan yemişdir. Hayda! Oğlum, niyə kefin yoxdur? Bilirsən, baxım. Mənə də gəlir ki, ortancıl olduğuma görə diqqətdən kənar qalmışam, ə?
Ortancı uşaq sindromu. Oğlum, valideynlər üçün bütün uşaqları eynidir. Biz heç vaxt uşaqlarımızın arasında fərq qoymuruq. Səni də, qardaş bacılarını da eyni qədər sevirik. Ya, papa, sən məni onlardan da çox istəyirsən. Ata, sən ki futbolu belə sevirsən, niyə futbolçu olmadın, idman kommentatoru oldun? Eh oğlum, çünki bizim vaxtımızda Bakıda nə Baksel Arena kimi stadionlar, nə də ki Manchester Futbol Akademiyası var idi. Ona görə də siz bizdən daha şanslısınız. Düzdür, papa. Bugün Baksel Arena'da möhtəşəm bir futbol qarşılaşması var. İki güclü komandanın qarşılaşmasını izləyirsiniz. Sol futbolçularımızdadır. Eşad Sadılov, Qara Qarayev, vurur zərbə və qol! Bütün azarkeşləri təbrik edirəm. Gəlirsiniz. Təbrik. Heç, oynayırıq. Qonağımızın başını qarışdırıram. O boyda topla. Neyini bitirmişsiniz də? Yaxşı, neysə şükür. Mən geyməyimi dəyişim. Birazdan baba, yəni Spider-Man, mən gözləyim. Yaxşı. Bağışlayın, mən də getməliyəm. Bəlkə sən yola salam. Təşəkkür edirəm. Sağ olun, İsmail'dən. Sağ ol, sağ ol. İyi, papa. Nə papa, gəl oyunumuzu oynayın. Biz vurucusam. Yaxşı. Qoy əlindəkini yerə, bütün günü telefon oynadırsan. Yaxşı yox, indi qoyacaqsan. Sən niyə axsayırsan? Nə olub? Heç nə. Nötər yəni heç nə? Genə yıxılmısan? Yox. Yıxılmısan? Yıxılmamışam. Adelka qucağındaydı. Yox, əzim. Qucağındaydı. Qucağında olsaydı, şuallar xəbər eləyərdilər. Qorxduğum başıma gəldi. Nə gerə belə tez işə çıxmayardım. Sən narahat olma, əzim, sən narahat olma. Hər şey yaxşıdır, hər şey düzələcək. Düzəlməyəcək. Hər şey alt-üst olur. Mən kimi alladıram? Adam da dörd uşaqla işə çıxar. Mən çox pis anayam. Yox, yox, əzim, yox. Əslində, bilirsən, dərinliyə getsək, mən çox pis atayam. Onu bilirəm. Hayda, siz nə danışırsınız? Siz supersiniz, super. Mən, Nihat, Mələk, seçmə uşaqlarıq. Gücü yığmamız var. Əslində, yığma 11 nəfərdə ibarətdir. Sən demək istəyirsən ki, biz hələ 7 dənə uşaqlarımız. Lazım deyil. Hələm, ehtiyat oyunçuları demirəm. Əzim, görürsən, uşaqlar düz deyirlər. Hər şey sən deyən qədər dəbərbəx deyil. Mən ciddi deyirəm. Əgər sən də mən də işləsək, onda Adelkan tərbiyəsi ilə ki, məşğul olacaq. Yaxşı da, mama. Hamımızı birləşib Adelyan normal adam kimi böyüdəcək. İşdir birdən. Alınmasa, onda hamımız günahkar olacaq. Lazım olsa, İnstagramda profil də açarıq. Nə olar ki? Hə, doğrudan. Onu da indi açıq. 5 plus bizim ailədir. 5 plus səninlədir. Əyləncəli, həyəcanlı, hər anı bir macəradır. 5 plus geniş ailədir. Hər biri bir aləmdir, bəzən dəcər, bəzən külçən, hər zaman sevir.